Avadanlıqları ilə bir yerdə Abşeron City yaşayış kompleksindən sizləri salamlayıram. Evimiz təcili şəkildə satışa çıxıb. Dəyərli izləyicilərimiz, Abşeron rayon Masazır qəsəbəsində yerləşən düz panoramalı Abşeron City yaşayış kompleksində kupçası əldə olan gözəl bir bina evimiz satışa çıxdı. Evdən sadəcə olaraq əmlak sahibi elektronikaları çıxardacaq. Qalan bütün avadanlıqları hamısı qalır evimizin içində. Yüksək səviyyədə təmir olunub, şəxsi özü üçün ev sahibi təmir eləyib. İki otağa bir celka, kupçası əldə. Bura evin giriş hissəsi. Girişdən daxil olarkən baxın, sağda böyük bir şkaf qarşılayır. Solda ümumi sanitar qovşağımızdır. Baxın, bura ümumi sanitar qovşağıdır. Belə bir ümumi sanuzelimiz var. İki hissədən ibarətdir. Duş və ayaq yolu hissəsi. Tam dolu vəziyyətdə. Günü bu gün gəlib bu mənzilə sahib ola bilərsiniz. Təcili şəkildə satılır. Əşyalarla bir yerdə. Sadəcə elektronik əşyalar çıxır. Bura isə mətbəx hissəmizdir. Baxın, belə bir səliqəli, gözəl görkəmə malik olan, gözəl zövqlə təmir olunmuş gözəl mətbəximiz. Buradan elektronikaları çıxır. Baxın, əla bir elektronikalarımız var. Hər şey tam qaydasında. İdeal bina evi axtaranlar buyurub əlaqə saxlasın. Bura geniş ölçüyə malik, səliqəli bir yataq otağıdır. Tam hazır vəziyyətdə. Buradan heç bir əşyası çıxmır, hamısı qalır. Sadəcə o biri otaqdan elektronik əşyaları çıxır. Dəyərli dostlar, vaxtınızı bizə ayırıb izlədiyiniz üçün təşəkkür edirəm. Buradan eyvana çıxışdı. Gecə çəkdiyimə görə bura qaranlıqdır, təqdim eləyə bilmirəm. Eyvanda kombisi falan hamısı eyvandadır. Diqqətinizə görə təşəkkür edirəm.